Salamlayıram sizi dəyərli izləyicilər. Mərkəzdə ev axtarırdınız. Bu da mərkəzdə sizə gözəl bir ev. Heydər Parkı ilə üzbəüz. Baxın. Heydər Əliyev prospekti. Baxın, yola baxın. Prospekt. 16 mərtəbənin 6-cı mərtəbəsində yerləşir bu mənzil. Çox gözəl mənzildir. Gəlin bu mənzillə sizi tanış edim. Daxil olaq evə. Bax, spalnidən də çıxış var balkona, qonaq otağında da çıxış var balkona. Elə hardan çəkmişik, elə oradan da başlayıram sizi evlə tanış eləməyə. Bu gözəl bizim qonaq otağımızdır, gözəl. Remontdur. Bütün əlverişlidir də. Lift, su, qaz, işıq daimi işlək vəziyyətdədir, dəyərli izləyicilər. 16 mərtəbənin 6-cı mərtəbəsi. Bax, bura dəhliz hissəsidir. Bu da gözəl bir belə dekor yığılıb güzgüdən. Bura hamam, sanuzel. Gözəl, təmirli bir mənzil. Burada yerləşir kuxna. Görürsüz, tərtəmiz, səliqəli. Burada bir spani. Bu spanidən də balkona çıxış var. Bu da bizim gözəl bir qonaq otağımız. İki otaq. 62 kvadrat, dəyərli izləyicilər. Heydər Parkı ilə üzbəüz, Heydər ilə prospektinin yanında. Kimə maraqlıdır bu ev, aşağıdakı səhifədəki nömrə ilə əlaqə saxlaya bilər. Şok, sonunda qiyməti deyirəm sizə. Bu evin qiyməti 116 min manat. Kimə maraqlıdır, əlaqə saxlasın. Sağ olun, var olun.